Salam, hər vaxtınız xeyri olsun. Sabunçu rayon Məşdağa Buzovna yolunda Kirov dairəsinə və mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. 8 daş kürsülü və qoşa daşdır. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə 2 maşın rahatlıqla daxil olur. Zirzəmisinə 2 tərəfdən keçid var. Mərkəzi yoldan 50 metr məsafədə yerləşir. Daxil olar evə. Pol laminatdır. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Sol tərəfdə mətbəx yerləşir. Sağ tərəfdə qonaq otağı. Solda bir otaq. Dəhlizin sonunda solda ikinci otaq. Sağda isə üçüncü otaq yerləşir. Burada hamam və sanitar qoşulur, ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məşdağa Buzovna yolunda Kirov dairəsinə və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. Kürsülü və qoşa daşdı, ətraf tam yaşayışdı. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.